uşaqlar Şaxta babanı sevinçlə qarşıladılar. Yolka şənliyimizə verirsə işıq, deməli yeni il gəlmişdir artıq. Yolka bayramı bu ildə çox şən keçir. Axı uşaqlar nə üçün də şadlıq etməsinlər? Onların ata və anaları illik planı vaxtından əvvəl yerinə yetirmiş və tapşırıqdan əlavə ölkəyə 1000 tonlarla neft məhsulları vermişlər. Budur, məsəkəçi keçmiş də uşaqlara qonaq gəlmişdir. Bəs Şaxta baba ilə gələn bu gülər üzlü, gümrah oğlan kimdir? 1958-ci il, yeni, şən və xoşbəxt ilimizdir. Şaxta baba yeni ilə öz tövsiyəsini belə başladı. Keçən il sovet adamları fəzaya yerin süni peyklərini buraxmışlar. Qoy insan zəkasının ən yeni nailiyyətləri 1958-ci ildə sülhə, dinç quruculuğa xidmət etsin. Sülh işi möhkəm əllərdədir. Yeni il şənlikləri məktəblərdə, mədəniyyət saraylarında və meydanlarda davam edir. Yeni iliniz mübarək!